Dekabrın 7-sində Rusiya prezidenti Vladimir Putin bu ölkəyə işgüzar səfərə gələcək İran prezidenti İbrahim Rəisi ilə Moskvada danışıqlar aparacaq. İTV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb bildirilib ki prezidentlərin görüşündə iki tərəfli əməkdaşlığın cari gündəliyinin əsaslı şəkildə nəzərdən keçirilməsi, ticarət, iqtisadi, o cümlədən nəqliyyat və enerji sahələrində perspektivli birgə layihələrin həyata keçirilməsinə diqqət yetirilməsi planlaşdırılır. Həmçinin əsas beynəlxalq və regional mövzular üzrə fikir mübadiləsinin aparılması planlaşdırılır deyə Kremlin məlumatında qeyd olunub.